Əvvəlki videoda Avstriya-Macaristan taxtacının vəliyyəti, Frans Ferdinandın öldürülməsindən bəhs etmişdik. Avstriya-Macaristan imperiyası bu hadisəni xoş qarşılamadı. Onlar Serbiyanın millətçi hərəkəti qızışdırmağa çalışmasından narazı idi. Onlar Serbiyanı kiçik, zəif ölkə kimi qəbul edirdilər. Onlar bu hadisədən ultimatum verməyə üçün istifadə etdilər. Onlar Sırblərdən dərhal bu suqəsti törətmiş şəxslərin onlara təhvil verilməsini, bu hadisənin məsuliyyətini öz üzərlərinə götürməyi tələb edirdilər. Sırbiya krallığı Avstriya-Macarıstanla müharibəyə başlamaq istəmirdi. Bu nə görə də onlar razılıq əld etmək üçün əllərindən gələni etdilər, lakin bu kifayət etmədi. 28 iyulda Avstriyalılar Serbilərə müharibə elan etdi. Avstriya-Macaristan imperiyası Serbiyanı kiçik bir krallıq kimi qəbul etirdi, lakin onun bəzi ölkələrlə siyasi əlaqələri var idi. Serblər Slaviyan xalqı olduğu üçün Rusiya imperiyası ilə də əlaqələri var idi. Rusiyanın onlarla siyasi əlaqələri olsa da, bu məsələyə görə müharibəyə qoşulmaq istəmirdi. Avstriya-Macaristan imperiyasına görə onlar haqlı tərəf idi. Onların vəliyyəti öldürülmüşdü. Buna görə də serblərə hücum etsələ Ruslanın münaqişəni böyütməyəcəklərinə düşünürdülər, lakin onlar yanlış düşünürdü. Ruslar da bu vəziyyətdən heç də razı deyildi. Rusların serblərlə güclü əlaqələri var idi idonə görə də serbləri qorumaq istəyirdilər. Yaxud elə hesab edə bilərsiniz ki, Avstriyalıları qorxutmaq istəyirdilər. Səbəblər müxtəlif ola bilər. Məsələn, ruslar müharibədə iştirak etmək istəyirdilər, yaxud onlar həqiqətən sərləri müdafiə etmək istəyirdilər və ya Avstriyalıları qorxutmaq istəyirdilər və s. Səbəb nə olursa olsun, ruslar səfərbar olmağa başladılar. Rusiya öz qoşunlarını toplamağa başladı. Səfərvəldik elan edildi. Burada bütün müttəfiqlər özlərini göstərməyə başladı. Əvvəlki videolarım birində 1879-cu ildə Almaniya və Avstriya-Macaristan arasında ikili müttəfiqlik müqaviləsi imzaladığından bəhs etmişdik. Bu müqaviləyə əsasən Rusiya onlara hücum etdikdə onlar bir-birini müdafiə etməli idi. Buna görə də Almaniya Avstriya-Macaristanı Rusiyadan qorumağa məcbur idi. 1892-ci ildə Fransa və Rusiya arasındakı hərbi konvensiya imzalanmışdı. Hər hansı bir hücum zamanı Hər iki tərəf bir-birinə kömək etməli idi. Almaniya hökumətinin fikrinə əsasən, müqabilə imzaladıkları üçün onlar müharibədə iştirak etməli idi. Almanlar sadəcə ruslarla döyüşməyəcəkdi. Fransa və Rusiya arasında hərbi müqavilə imzalandığı üçün müttəfiqlərlə döyüşməli idi. Odur ki, Almaniya hər iki dövlətə müharibə elan etməyə qərar verdi. 1 avqustda Almaniya Rusiyaya müharibə elan etdi. 3 avqustda isə Fransaya müharibə elan etdi. Çünki Almanlar bilirdiki, onlar arasında hərbi saziş olduğu üçün sadəcə bir tərəfin müharibə elan edə bilməzdi. Onlar bunu mümkün qədər cəld etmək istəydilər ki, Rusiyanın müharibəyə hazırlaşmağa çox vaxtı olmasın. Onların bunu çox sürətli həyata keçirməsi, Avstriya Serbiya'ya müharibə elan etdikdən 3 gün sonra, Rusiyaya, ondan 2 gün sonra isə Fransaya müharibə elan etməkləri Almaniyanın bu müharibəyə çoxdan hazır olduğunu göstərirdi. Qəfildən hər hansı bir ölkəyə hücum etmək və ya müharibə elan etmək asan iş deyil. Almaniya buna hazırlaşırdı. Bütün bu olanlar onların müharibə elan etməsi üçün bəhanə oldu. Odur ki, Almanlar hər iki dövlətə, həm Rusiya, həm də Fransa müharibə elan etdilər. Onlar Fransa'ya hücum etmək üçün Belçika'dan keçməyi düşünürdülər. Lakin Almanların diqqət etməli olduğu bir məqam var idi. 1839-cu ildə imzalanmış London müqaviləsinin 7-ci maddəsinə əsasən Britaniya Belçikanın tərəfsizliyini qormalı idi. Almanlar ingislərlə müharibəyə başlamaq istəmirdi. İngislərin güclü ordusu, xüsusən də güclü hərbi dəniz donanması var idi. Almanlar hələli Rusiya və Fransa ilə döyüşməyi düşünürdü. İngislər almanların bu əraziyə hücum etməyini istəmirdi. Onlar almanların Fransanı işğal etməyini istəmirdi. 4 avgustda Almaniyanın Fransaya hücum etmək üçün Belçikanı işğal etməsi, İngilislərin Almaniyaya müharibə elan etməyinə hərvə əsas verdi. Avstriya vəliyyəti Frans Ferdinandın öldürülməsindən bir neçə ay sonra Avropanın ən əsas gücləri qarşı-qarşıya gəldi. Bundan çox keçmədən dünyanın əksər dövlətlərinin bir-birinə müharibə elan etdiyinin şahidi olacağıq.